Məncə artıq xərc. Əhali bundan narazı olur. Əlavə xərclərə gətirib çıxaracaq ki, bu da ölkənin iqtisadiyyatına zərər vura bilər bu baxımdan. Və ola bilər, başqa digər müsbət tərəfləri də var ki, bunları da bilmirəm. Yəni, növbəti 3 ilin artırmağı məncə elə də müsbət bir addım deyil. 5 il məncə normal idi, hətta 5 il də çox idi. İlk 1-2 il üçün normal göstərici idi. Onsuz da bu ilk 5 ildə deyim, belə çox böyük müsbətləri oldu. Nə bilim, bəlkə PR cəhətdən çox kiçik idi olsa, çünki Formula 1-in auditoriyası çox kiçikdir dünyada ümumiyyətlə. Ona görə də inanmıram da reklam cəhətdən böyük bir rol oynadı. Azərbaycanda çox böyük kütləsi yoxdur mənim fikrimcə Formula 1-in. Ancaq xaricdə ola bilər. Sırf Azərbaycanda keçirdiyinə görə gələ bilərlər bura. Sadəcə nə oldu? Ölkədən pul xərcləndi. Bunun əlavə yollar bağlanır. Hər il demək olar ki, bir 10 gün şəhər cəmatı əziyyət çəkir. Yəni, şəxsən mən daxil, hamı həmin günlərdə şəhərdə olmaq istəmişdir. Yəni, bir 10 günlük də olsa məzuniyyət götürüb getmək istəyir rayona da. Yəni, Bakıda olmaq istəmir, şimdi yollar bağlı olur deyə. Yəni, yolların bağlanması filan ən çox buna görə. Yollar bağlanırdı, universitetlərə gedən tələbələr yollarda qalırdı. Universitet sistemləri qaybı nəzərə almırdı bu oyunlarda. Ondan sonra tələbə kəsilirdi və deyələndə ki, bəs yolda qalmışdım, tıxac edir, deyir, mənim problemim deyil. Yollar profka olur və tez-tez yarışlar keçirdirlər, tez-tez nələrsə təxirə salırlar ölkəmizdə, şəhərimizdə. Mənfi tərəflərdə bu var ki, əlavə gəlirlərin artması, həmçinin yolların tıxaclarla dolması şəhər sakinlərini, həmçinin tələbələri narahat edən məsələlərdəndir. Bu münasibətdir, nə düzü mənfidir, nə də ki pozitiv. Pozitiv yanaşa bilmirəm. Daha başqa bir fərqli, maraqlı yarışda keçilsəydi, daha gözəl olardı. Yəni, Formula 1 hər dəfə Azərbaycana keçirilməyi, mənim fikrimcə, yəni... Nə kimi müsbət və nə kimi mənfi cəhətləri olublar? Müsbət cəhətləri turistlərin Azərbaycana cəlb olunması, ölkənin tanıdılması kimi. Mənfi cəhətləri, əgər növbət dəfədə tikinti işləri falan aparılsa, mənfi cəhətləri isə budur. Mənfi. Birinci dəfə Formula 1 keçiriləndə uşaqla şəhərə düşmüşdü, şəhərin hər yeri bağlı. Ondan əvvəl içəri şəhər ətrafında köşklərdə 50 qəpiyə olan su Formula 1-dən sonra qalxdı 70 qəpiyə. Bu da ölkənin ümumi qiymətlərinin qalxmasını göstərir. Ümumiyyətlə deməliyəm ki, beynəlxalq turnirlərin təşkili ölkəmiz üçün müsbət bir layihədir. Məsəl üçün, tələbələrin könüllülər layihəsində iştirak eləməyə, tələbə cəmiyyətinin aktiv iştirakı onlar üçün pozitiv bir şey. Müsbət cəhət odur ki, yəni bizim tələbələrimiz, ümumiyyətlə gənclərimizin inkişafına kömək edir hər bir sahədə. Yarışlar keçirilir, hansı bir kateqoriyalarda iştirak edirlər, belə deyək. Növbəti 3 ilin artılmağını mən müsbət qarşılamıram, başqa digər layihələrə əl atılmış ola bilərdi beynəlxalq layihələrin iştirakı. Beynəlxalq layihələrdə iştirak daha uğurlu addım olardı. Əslində, çoxu fikirləşirdi ki, böyük etmə uzadılmayacaq da. Amma necəsə oldu uzatdılar, yəni məntiq görmürəm mən şəxsən, məntiq görmürəm. Heç daha da çox müəyyən vaxt yenə də əziyyət çəkəcək şəxdardı getdi. Yaxşı olardı fərqli bir oyunların keçirilməsi. Məsələn, İslam oyunları keçirilmişdi, orada iştirak eləmişdim. Çox yaxşı idi tədbir, 10 günlük olmuşdu və qutardı. Qısa müddətdə oldu, özü ilə iz buraxdı. Bu Formula 1 isə artıq elə bil saqqız kimi olub, bir yapışıb Azərbaycana çıxmır. Müsbət fikirlər məndə yoxdur Formula 1-ə qarşı.